Salam dostlar, Docker derslerimizin bu bölümünde biz daha önceki bölümlerde yaranmış volume problemlerini halletmeye çalışacağız. Bizim MySQL ve PostgreSQL derslerimizde bu sistemleri yüklədikdə volumların düzgün qeyd edilməməsi səbəbindən əlavə volumlar yaradılırdı ve həmin volumları gəlin tapıb düzeltmeye çalışaq. İlk növbədə gəlirik terminalımıza ve Docker'i gəlin açaq. Burada baxın, konteynerlarımız var. Mən Postgres və MySQL server konteynerlarımızı silməyə çalışacağım. Sonra isə onlarla əlaqəli olan, baxın, volumlarda avtomatik silindi. İndi isə burada bizim bir MySQL server volumumuz var, bir də PostgreSQL server volumumuz var. Bunlar hazırda istifadə edilməyib statusundadır, amma MS SQL server için yarattığımız volume istifadə edilir. Demek ki MySQL server ve PostgreSQL serverde biz volumları düzgün bağlamamışız. Gəlin bunu həll etməyə çalışaq. Gəlirik. Docker run name. İmeclərimizə də bir baxaq. Docker image ls data. Birinci gəlin MySQL konteynerimizi yaradaq. MySQL server deyirəm. Və MySQL 8.0.33 versiyadan istifadə edəcəyik. Bu təqiq qoşuruq. Sonra bağlanacağımız portu yazırıq. 33.06 portu var idi bizdə MySQL üçün. 33.06 portuna bağlanacaq. Həmçinin volume isə qeyd edirik. LS deyirəm. MySQL server volumunu qeyd edəcəm. Və bundan sonra yazdığımız isə düzgün qeyd olunmalıdır. Daha öncəki dərslərimizdə bunu xətalı yazmışıq. Mən də sonradan fərqinə vardım. Var qovluğunda library'lar qovluğumuzda bir də bizim MySQL qovluğumuz var ki bu qovluğu da saxlanılmalıdır və bir də əlavə parametrimiz olacaq environment dəyişənimiz olacaq MySQL root password bərabərdir query deyə adlandırıram enter dedikdən sonra baxaq gözləyək bizim konteynerimiz düzəlsin. Okey, burada okey, read connection görürəm və gəlirik naviqat ilə qoşulmağa çalışaq. Yeni bir connection bağlayıram. MySQL database adında 3306-ya qoşuluram. Query adlı query deyə passwordumuzla qoşuluram. Artıq hər şey uyğun görünür. Yeni database yaratmaq vs. mümkün olacaq. Bir də gəlin volumlarımıza baxaq. Artıq bizim MySQL server volumumuz aktiv vəziyyətdədir. Əla, PostgreSQL üçün də bu düzəliş etməliyik. Yenə də docker run əmrini çağırıram. Tree i dəyişəni, yəni environment dəyəri göndərəcəyimi deyirəm. Postgres passport qeyd edirəm. Bərabərdir query. Port dəyişəni 5432 göndərirəm. 5432-ci porta bağladığımı bildirirəm. Əlavə olaraq volum göstəricisinə baxıram. Hansı volumumuz var idi bizim? PostgreSQL volumumuz var idi. Və onu var library Postgres PostgreSQL slash data deyə qovluğa bind edirəm. Növbəti əla boşluq qoyuram. Növbəti konteynerimizin adını təyin edirəm. PostgreSQL və Postgres imicindən istifadə edəcəyimi bildirirəm. Enter dedikdən sonra baxırıq.
Data page checksum problemimiz var dostlar. Gəlin belə bir şey edək. PostgreSQL mən bağlayacağım əslində. PostgreSQL konteynerimizi siləcəm. Və PostgreSQL volumumuzu siləcəm. Sonra yeni bir volüm yaratdıqdan sonra əməliyyatı yenidən icra edəcəm. Əla yoxlamağa çalışaq. Refresh deyirik. Və yaxud edit connection deyib. Qoşulmağı yoxlayaq. Burada query demişdik passwordumuz. OK deyirəm. Qoşulaq. New database. Students deyirəm. Əla. Qoşulma uğurludur. Volumlarımıza gəlin baxaq. Və artıq bizim növbəti volumumuz da uyğun formada təyin edildi. Yəni burada əlavə bir volumun olmadığını görürüksə, demək ki, biz düzgün formada volumlarımızı, konteynerimizə bağlamağı bacarmışıq. Bu dərsimiz bu qədər. Növbəti dərsdə görüşənədək. Hələlik.